mənim üçün çox gözəl bir mahnı alındı və yəni başqa cürə də olmaz, çünki bu mənim mahnım, mənim övladım deməkdir. Mən belə deyərdim, bu mahnı nəinki həm sevgidən bəhs eləyir, həm də mənim qayıdışımdan bəhs eləyir. Mən mütləq pozitiv bir mahnı ilə, müsbət bir mahnı ilə yəni çıxmalıyam səhnəyə Eurovision-dan sonra. Biz oturub götürüb qoy elədik mənim menecerimlə, Zəhrə Bədalbeyli ilə və fikirləşdik ki, bu lirik bir mahnı olacaq. Çünki lirik mahnılar mənim daxilimi daha yaxşı və daha tamam göstərə bilərlər. Sehirli gözlərində, ümid dolu qəlbimdə, alışar yeni həyat, əl-ələ birlikdə nəhayət. Çox sağ olun.